Sigara içinə istəyirəm əhəmiyyət verəm, çünki bu xəstəliyin klasik çox mülayim görünən formundan onu dəyişdirə bilir, çox şədid formlanan, ona görə çox əhəmiyyətlidir. İndi istəyirəm bizə dərbağa sədəfin dəridə bəlirtilənə nişanələrinə görə söhbət eləyək. Dəridə bu sədəf iltihablanmaya yol açır. Və o dərinin qismətləri ki, bu xəstəliklə savaşırlar, nə olur? Orada hücrə ürəməsi çoxalır və qalın bir, iltihablı bir dəri oluşmaq. Qat yaranır. Çox düzdür, bir çoxlu qatlı bir dəri yaranır orada. Ki, dizdə, dirsəklərdə, məfsəllərin üstündə çox dər görünə bilir. Amma bu xəstəlik tühdən tutun ta ayaq dırnağına can dəriyə mərbut olan hər bir orqanı mübtəla edə bilər. Yəni bizim saçımız o bitdiyi yerdə, yəni başda da bunlar saçların arasında da görünə bilər. Görünə bilər. Yəni bu dediyimiz form çox klasik yaygın formudur ki, görülə bilər. Daha çox görünən yerlər. Daha çox görünən formudur, amma ayrı formlarda vardır ki, bu dediyimiz halət də çox mülayimdən ta bədənin hər yerini tutan vəziyyətlərə təbdil ola bilər. Bəzən başın dibindən üzə tərəf gələr ki, siz proqramın əvvəlində işarə buyurduğunuz ki, zahir nəzərindən xəstələrə çox görüntü baxımından incidə bilər. Bu, geçir o dəstənin üstündə ki, əldə olanda, üzdə olanda xəstələrə çox əziyyət çəkirlər. Əziyyət çəkirlər. Həm bir tərəfdən onun qaşınması, ağrısı, acışması olur. Həm bir tərəfdən ki, ətrafda ki, dostlar, insanlar soruşurlar, nə olub sən əli və üzvə nə olubdur? Bu da bir tərəfdən bir sıxıntı yaratır bu xəstələrə ki, cinə də xəstəliyin çox düzdür. Təşdid olmasında da bu ruhi stres və sıxıntı çox əhəmiyyətlidir. Pəs əsəbləşmək, stres, istirab da bunun daha da şiddətlənməsinə səbəb olur. Çox düzdür. Bu, xanım doktor, məncə bu xəstənin o yaxınlarına, dost tanışlarına olan bir tövsiyə ola bilər ki, hər halda bu məsələni nəzərdə almalıdırlar. Çox düzdür. Biz buradan xəstələrin yaxınları bəzən gəlirlər ki, soruşurlar, bu nə cürdir, infeksiyon kimindir, bizdə qapa büllük. Sədəf ya psoriazis xəstəliyi infeksiyon deyir ki, bir xəstədən ayrısına geçsin. Yəni siz təmas tapsaz, o xəstənin dəri. Ona toxunmaq, onun heç iradə yoxdur. Heç bir məsələ, yəni salim bir dəri ilə heç fərqi yoxdur. Dedik, bunun genetik, irsi zəminələri var. Yatanları var, bəli. Amma birində yoxsa, cübüzət elə bizə dər ki, sədəf xəstəsinə dokunmaqla bu xəstəlik intiqal tapsın. Bu da çox əhəmiyyətli bir məsələ.